Bismillahirrahmanirrahim. Allah'ın salamı, rahmeti ve bereketi üzerinize olsun. Artık videonun adından bilirsiniz ki bu nedir? Bu heyvanları, daha dəqiq quşları ve itleri qovmaqdan ötəri olan bir cihazdır. Bağlamanın vəziyyəti gördüyünüz kimidir. Düymələri hiss olunur ki, bir qədər təzyiqə məruz qalıb. İngilis dilində təlimat. Və bu da qurğunun ayaq hissəsidir. Bu qurğunun iş prinsipi necədir? Yaxınlığa it yaxud da quş gəldikdə bu sensor hissə bunu hiss edir və işıq şüası yaxud da səs dalğası ötürür və quş, həmçinin it qorxub qaçır. Çox gözəl. Mən fikirləşirdim ki, buna 2A elementi yerləşdirəcəm. Amma 3 ədəd 2A elementi, doldurula bilən elementi üzərində artıq göndərilib. Və bu da ondan ibarətdir ki, bu elementlə, batareyka deyək, bu elementlə bunun fərqi ondan ibarətdir ki, bu tükənəndən sonra işə yaramır, gərək dəyişəsən. Bu isə doldurula bilən elementdir və bunun da üstünlüyü, bu qurğunun da üstünlüyü ondan ibarətdir ki, günəş panelidir, gördüyünüz kimi. Bura gün işığı düşür və bu elementlər həmin işığın təsirindən alınan elektriklə yenidən doldurulur və bu qurğu qeyd olunduğuna görə su keçirməməlidir. Həmçinin bu 12 voltu neçə dəqiq bilmirəm, adapterlə də qidalana bilir. Amma mən məxsus olaraq gün işığından qidalana bilən qurğu seçmişəm ki, çünki bunu bağçaya yerləşdirmək məqsədim var. Ona görə mən ora əlavə bir də elektrik xətti çəkmək istəmirəm. Həmçinin elektrik xəttinin verilişində kəsilmələr olduğuna görə gün işığından doldurula bilən qurğu mənim işimə daha çox yarayır. Bu da bəli, gördüyünüz kimi bu torpağa batırılır. Həmçinin bunu ağaca da bağlamaq olar. Quşlar üçün istifadə elədiyimiz zaman bunun işə salmasını yoxlayaq. Bunda çünki gecə rejimi olmalıdır ki,
bu ışıklar işe düşsün. Burada sıfırın üzerinde de olabilsin. Bu tezliklere müvafık olarak yani ki hassa hayvanın kuşun tezliğini değişmek mümkündür burada. Ve bunun da karşısında hareket yarandığı zaman işe düşür. Burada tezlik farkı var ve istediğin bir çox hayvanı korkutmak için tezlikler mevcuddur. Ona göre onu kitapçadan okuyup işe salmak lazımdır. Burada variantlar var. Gece rejimi. Gördüğünüz gibi ışık da vurur. Neyse, etraflı öğrenirəm. Səs də bu kolonkadan ötürülür. Və imkan olsa bunun hakkında başka bir video çekerim. Bağlama barəsində bu kadar. Yəqin ki, bunun işləməyi görünür. Yəqin ki, effekt verir. Bu səs çox güman ki, kameraya düşür ve siz de eşidirsiniz. Neyse, ben videodan bağlamadan razı kaldım. Bağlama elə də gec gelmedi. Böyük Britaniyadan səhv eləmirəmsə göndəriblər. Razı kaldım. Ve eğer siz de beğendinizsə, beğendim işarəsini vura bilirsiniz. Həmçinin abunə yazılmamışsınızsa kanalımıza abunə də yazıla bilirsiniz. Belə. Sağ olun. Allah amanında. Bir şey də qeyd edeyim. Mən bunu aparata yoxlamaqdan ötəri bu elementdən, bir dəfəlik elementdən almışdım. Və məqsədim var idi ki, bunu belə doldurula bilən elementlərdən sifariş verirəm, alaram, əldə edərəm. Amma üzərində gəldiyinə görə çox şad oldum. Hər halda bunlar bir dəfəlik elementlərdən bir neçə dəfə bahadır. Neyse, yenə də sağ olun Allah amanında.